Dünen o muharebeden kayıtmış asker analarıyla görüşüm bari size malumat vermek istedim. Hakikaten acınacaklı vəziyyət idi. Ana askerlerimizin psikoloji durumu berbat vəziyyətdədir. Hala çoxun orada demedi jurnalistlere. Orada bir valideyn de ağla gələn danışırdı. Dedi, mənim də uşağım sayaqlayır, səhərəcən. Bura dedim ki, nə sayaqlayır? Başqa bir qoşu qayıtdı ki, bəs bunun ağlı gedib. Heç bunun uşağı müharibə etkin düşüb gəlməyib. Bu özü sayaqlayır. Sonra da bir ağsaqqal kişiydi. Dedi, mənim də oğlum müharibəyə gedib. Ama deyir, müharibədən gələndən sonra tez-tez sual verir ki, mən hara getmişdim. Deyir, mən də deyirəm müharibəyə getmişdim. Deyir, sən öl.